istiler yani belə götürəndə. Mən indi deməzdim ki, orada iştirak edənlərin 100% hamısı o fikirdədir. Çünki bilib geri çəkilənləri də var. Amma onların önündə gedən, başında gedənlər, o Hüseyniyyun ki biz bu günləri və yaxud da Hüseynçi də deyirlər Hüseyniyyun, onun yaranması ki, Ocaq Nijadın əsas böyük rolu da olub bunda. Azərbaycan dövlətinə qarşı yaranmış təşkilatın əsasında Ocaq Nicat dayanır. Bu sözləri Kanal 13-ə müsahibəsində SMTV-nin rəhbəri jurnalist Cavad İsmail Bəyli deyib. Sözü gedən təşkilat bir müddət öncə sosial şəbəkələrdə elan edilib. Jurnalist isə bu təşkilatın məhz Azərbaycan dövlətinə qarşı yaradıldığı və İranın Azərbaycan dövlətini təhdid vasitəsi kimi istifadə edə biləcəyini deyib. Səbəb Azərbaycanın dövlətçiliyinə qarşı Azərbaycan dövlətini yıxmaq. Bunların məqsədi budur. Çünki Azərbaycan dövləti ərsiyə gələndən, müstəqilliyini əldə edəndən İran barışa bilmir. Və İranın dərdi də təbii ki, Güney Azərbaycan məsələsidir. Və ona görə 30 ildən çox idi bunlar Qarabağı işğal altında saxlayırdılar. Qarabağı işğal altında saxlayan əsas İran idi. İran bütün ermənilərin hər bir şeyini demək olar ki, təmin edirdi. Hər bir şeylə ki, bu formada qalsın. İndi vəziyyət elə bir nöqtəyə gəlib çıxıb ki, təbii ki, İranın sadəcə bu çıxılmaz vəziyyətdə, bu Zəngəzur dalanı deyilən məsələ ilə bağlı hər yerdən əl üzülüb. Bu, o bilir ki, o yol oradan çəkiləcək, o ticarət, o necə deyərlər, istiqamətləri orada bərpa olunacaq. Ona görə də o bütün gücünü və imkanını, bunu mən çoxdan da demişəm, sırf bu dini məsələyə yönəldəcək, o cümlədən Hüseyniyyun. Ona görə də, indi siz təsəvvür eləsəz, bunların bəzi nümayəndələri var, oturublar Tehranda, müxtəlif etnik qruplardan da gəliblər orada, savaş-savaş deyirlər. Çünki ya, məsələn, biz savaş mütləq olacaq, amma savaş onların ifadəsidir. Amma savaş İsrail və Azərbaycan dövləti ilə, İlham Əliyev dövləti ilə və bu, yəni, bu hakimiyyətlə, bizim millətlə bir işimiz yoxdur, biz millətlə qardaşıq. Ona görə də, və bəhanə budur ki, İsrail gəlib, təbii ki, bilirsiniz, sərhəddə yerləşir filan, amma baxın, bir ciddi burada bir nöqtə var. Məsələn, Bəhreyn özü biz müstəqil bir dövlətdir. Bəhreyn özü də İranın tərkibində idi. Hardasa, bilmirəm, 70-75 il bundan öncə İrandan ayrıldı, müstəqil bir dövlət oldu. İsrail tamamilə Bəhreyndə və qısa bir 5-2-3 həftə bundan qabaq səfirliyini də açdı. Və yaxud bu İqlimi Kürdistan deyilən İranın qonşuluğunda demək olar ki, İsrail bütün var gücü ilə oradadır. Yaxşı, necə ola bilir ancaq sırf gəlib Azərbaycan məsələsində, onun sərhədində olmayan, nə bilim orada ordusu olmayan bir İsraili dirənib ki, yox, mütləq burada İsrail bizim qonşuluqda olmamalıdır və bunu bəhanə edib Azərbaycana qarşı gecə-gündüz propaganda aparırlar və təzyiqlər təbii ki, göstərirlər.